Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Bakıda ölümlə nəticələnən zəncirvari qəza baş verib. Azvision, Az-Aeroport istinadən xəbər verir ki, hadisə Novxanı yolunda yerləşən Lukoil yanacaq doldurma məntəqəsinin yanında baş verib. Qəza yerindən gələn təcili və təxirə salınmaz tibbi yardımın həkimi bildirib ki, bir neçə avtomobilin toquşması nəticəsində 3 nəfər ölüb, azı 6 nəfər xəsarət alıb. Yaralılardan bir neçəsi bir saylı şəhər kliniki xəstəxanasına gətirilib. Xəsarət alanlardan biri həkimlərin müdaxiləsinə baxmayaraq xəstəxanada dünyasını dəyişib. Yaralıların içərisində ana və bir yaşlı körpəsi də var. Bakıda maşını yandıran şəxs saxlanıldı. Mayın 26-da saat 10 radələrində Suraxanı rayonunun Ramana qəsəbəsində bir nəfərin Opel markalı avtomobilin üzərinə benzin tökərək yandırması barədə polisə məlumat daxil olub.